rəqs qrupunun rəhbəri Sevda xanımı bura dəvət etmək istəyirəm və Sevda xanımın yəqin ki, öz fikirləri var. Buyurun Sevda xanım. Bizim bu rəqs qrupunun yaradılmasında və meydana çıxarılmasında çox əziyyətlərimiz olubdu, çətinliklərimiz olub. Bu əziyyətlərimizdən biri də problemimizin Azərbaycanın milli rəqs paltarının olmamasıdır. Özünüz bilirsiniz ki, Azərbaycan rəqsinin gözəlliyi, incəliyi bizim milli rəqs paltarımızdadır. Bizi burada, yəni İsveçdə müxtəlif tədbirlərə dəvət edirlər, yəni musiqi qrupunu, rəqs qrupunu. Orada gələk biz Azərbaycanın milli rəqsini, musiqisini nümayiş etdirək. Məsələn, bu yaxınlarda bizi Stokholm şəhərinə dəvət etmişdilər. Orada biz Azərbaycanın rəqsini, musiqisini nümayiş etdirməliydik. Etdirdik də. Amma bizim bir ədəd rəqs paltarı olduğumuz üçün bir nəfər uşaq rəqs edə bildi orada. Çox da gözəl alındı. Amma bütün rəqs qrupu orada iştirak edə bilsəydi, daha da çox gözəl olardı. Savaş adamları oğlum, köksümüzden qan sızar, ovuzlarımız barut qoxuyar, sinemizde güllə yerlənir. Sən qurşun yaxşı altında dünyaya göz açmış dava uşağı, anlarsan itkilərin yanğısını, acılığını, unutmazsan ilıq bir yaz gecəsi uzaq çölün düzündə son gülləni son nəfəs kimi ürəyinə sıxan iki dəskərin vətən dediyini. Torpaq uğruna qanı çiçəklərə can verənlərin şəhidliyini. Biz sən gördüklərin arasında sıradan biri olsaq, adi adamlar kimi hər gün evdən işə, işdən evə, hər gözəl şeyi özümüz üçün alıb sevə-sevə ömrümüzü verərdik sonra. Biz sevgisi bayraq, alın yazısı dar ağacları, dava meydanları, sürgün və həbsxana. Dünyaya gəldiyimiz gündən insanlara quşların azadlığını, üfüqlərin sonsuzluğunu, ucalıqların sevdasını, həyat haqqını, günəşin sevgisini istədir. Biz dünyanı yalnız özü üçün, özünü dünyanın ən isti sevgiləri üçün yaranmış bilən, yağmura yıxılmağın, qaranlığa üşüməyin, qar uçqunu kimi bir sevdadan düşməyin həyat sol olduğunu xəyalına belə almayanlardan biri ola bilərdir. Ola bilmədi oğlum, biz savaş qonuluyuz. Dakın diğer hemsedri Firudin Bey Perviz Niye'ye verildi.
63 il bu milli hakimiyyətin getirir. Bəli, bizim vəzimiz hələ o formada qalıbdır. Çare nədir? Nə iş görməliyik? Mən fikirəm, birinci mərhələdə bütün bu azərbaycanlılar həddəqət bir işbirliği xaricdə başa çatdırmalıdırlar. Necə də ki, Türk dənəkləri Almanya'da yığışanda minlər insan olurlar. Orada sözləri geçir. Bütün təşkilatlar, partiyalar onları qəbul edirlər. Azərbaycanlılar da gələk bu mərhəliyə çatalar ki, bütün səlgələri, dəyişikli təfəkkürləri bir yana qoyub, bəli, Azərbaycan, bir Azərbaycanlı olaraq ayağa qalxıb və həddəqən bu xaricdə eləyə bilək ki, öz bilfansalığımızı göstərək. Mən arz edirəm ki, gələn İmir Azəri bu arzıdır da deyə bilirəm. Bu İmir Azəri biz Təbrizdə, Zəngəndə, Həmədəndə, Ərdəbildə, Urmiyyədə və bütün şəhirlərdə eyni rəhbər qərar edir. Mən fikirəm ki, Azərbaycanlılarda bu ürzə vardır və bu müqavimət vardır. Bunu zindanlarda bizim dostlarımız göstərirlər. Hamımızdan təşəkkür edirəm o günün arzısı ilə. Bir de olsun.